Zeytun bağları yağı, təbiətimizin sovqatı. Yağışlı havaların başlaması ilə podaqranın verdiyi narahatlıq da artır. Ayaqdakı oynaqların ağrılı iltihabı həyatı çətinləşdirir. Xatırladım ki, podaqra xroniki xəstəlikdir. Tam sağalması mümkün deyil. Ancaq xəstəliyin inkişafının qarşısını almaq və remissiya vəziyyətinə qayıtmaq üçün vasitələr var. Rəsmi tibbin təklif etdiyi dərmanlar təhlükəsiz deyil. Ancaq ənənəvi tibdəki alternativlər əks təsirlər göstərmədən sizi xilas edə bilər. Bugün podaqranın səbəblərindən, onunla mübarizə aparmaq üsullarından danışacağım. Əziz dostlar, Azərbaycanın ən çox abunəsi olan Maarifləndirici YouTube kanalını izlədiyiniz üçün sizə təşəkkür edirəm. Bu kanalda yalnız və yalnız insanlara faydalı məlumatlar verilir. Bu videoların daha çox insana çatması isə sizdən asılıdır. Videomuzu bəyənsəniz, şərh yazsanız və kanalımıza abunə olsanız, bu videolar daha çox insana çatacaq və daha çox insan bu videolardan faydalanacaq. Podaqranın səbəbləri. Xəstəlik oynaqlarda sidik turşusunun yığılmasından yaranır. Həzm prosesində tam mənimsənilməyən purin maddəsi sidik turşusunun miqdarını artırır. Normal vəziyyətdə sidik turşusu böyrəklər vasitəsilə orqanizmdən xaric edilir. Lakin elə hal yaranır ki, sidik turşusunun miqdarı günbəgün çoxalır, böyrəklərin onu lazım olan qədər bədəndən atmağa gücü çatmır. Bu zaman podaqranın meydana çıxması labüd olur. Əksər hallarda podaqra əzələ skelet sisteminin digər xəstəlikləri fonunda inkişaf edir. Səbəblərdən biri də bu xəstəliklərin düzgün müalicə edilməməsidir. Xəstə ağrı kəsicilərdən və iltihab əleyhinə dərmanlardan həddən artıq istifadə etdikdə böyrəklər yüklənir. Nəticədə böyrəyin funksionallığı azalır. Buna görə də heç bir dərmanı həkimin məsləhət bildiyindən artıq qəbul etmək düzgün deyil. Çünki yüklənən böyrək bir gün ağ bayraq qaldırar və işləməyə daha gücü çatmadığını deyər. Beləcə, orqanizmin faciəsi başlayar. Üstəlik, proses heç bir simptomla özünü biruzə vermədən irəliyər ki, insan bir də onda aylar dializ terapiyası ilə üzrədir. Necə ki, sidik turşusunun çoxluğu böyrəyi yüklüyür və o işini ləng görür, eləcə də böyrəkdəki hər hansı digər problemdə sidik turşusunun orqanizmdə yığılma səbəbinə çevrilə bilir. Məşhur riyazi deyimdə olduğu kimi, toplananların yerini dəyişəndə cəm dəyişmir. Yəni, istər problem böyrəkdə olsun, istər həddən artıq purinlə zəngin qidaların qəbulunda nəticə dəyişmir, podaqra peyda olur. Xəstəliyin simptomları. Əsas simptomlar oynaqda ağrı, qızartı və yüksək temperaturdur. Çox vaxt xəstəliyin ilk təsir göstərdiyi oynaqlar baş barmağa aid olur. Tədricən aşağı ətrafların digər oynaqlarına, sonra isə əllərdəki oynaqlara yayılır. İllər keçdikcə xəstəlik irəlilədikcə sidik turşusu oynaqlarda dərinin altında toplanmağa başlayır və tofs əmələ gətirir. Bunlar iltablaşaraq xoraya çevrilə bilən sidik turşusu laxtalardır. Əgər laxtalar kifayət qədər böyükdürsə, o zaman cərrahi yolla çıxarılmalıdır. Cərrahi müdaxilə gecikdiyi halda belə bir laxtalanma patlayar və irin qana daxil ola bilər ki, nəticədə insan ölər. Podaqranın inkişafını necə dayandırmaq olar? Rəsmi tip sidik turşusunun səviyyəsini azaldan dərmanlar təklif edir. Ancaq bilirsiniz ki, onların böyrəklərə mənfi təsirləri var. Sidik turşusunu orqanizmdən çıxarmağa kömək edəcək ənənəvi tip reseptləri haqqında sizə məlumat vermək istəyirəm. Bu reseptlərdən mütəmadi olaraq istifadə edən insanlar onların müsbət təsirini qeyd edirlər. Vannalar və şirələr kompleks halda tətbiq edildikdə xəstəliklə mübarizə aparmaq effektiv olur. Şirə kimi şüyüt, cəfəri, kərəviz və limon suyu için. Bu bitkilərin hamısında sidik turşusu da daxil olmaqla turşuları özünə çəkən və çıxaran maddələr var. Bundan əlavə, sözü gedən şirələr immuniteti gücləndirirlər, böyrəklərin fəaliyyətinə müsbət təsir göstərirlər. Şirəni hazırlamaq üçün yarım dəstə şüyüt, cəfəri və ya kərəviz götürün, xırda doğrayın. Göyərtinin üzərinə yarım litr qaynar su dökün və qabın ağzını bağlayın. 20 dəqiqə sonra cuna ilə süzün. Zövqə görə ya eləcə, ya da azacıq limon suyu qatılmış halda için.
şirəni gün ərzində az-az qəbul edin. Bir şeyi də qeyd edim ki, göyərtilərin şirəsini ayrı-ayrılıqda hazırladığınız kimi hamısını qatıb, qarışıq şirə də əldə etmək olar. Padaqra ilə mübarizədə effektli vanna hazırlamaq üçün 3 xörək qaşığı gülünbahar qurusu, 3 xörək qaşığı çoban yastığı qurusu götürün. Bunları 1 litrlik şüşə qaba qoyun, üstünə qaynar su əlavə edin. Qapağı bağlayın və yarım saat dəmləyin. Bir ləyənə isti su dökün və 100 qram duz əlavə edib qarışdırın. Ardınca çoban yastığı və gülünbahar dəmləməsini suya dökün, qarışdırın. Ayaqlarınızı bu su ilə 20 dəqiqə müddətində vanna edin. Proseduru həftədə 3 dəfə təkrarlayın. Padaqranın kəskinləşməsinin qarşısı alınacaq və ağrılar azalacaq.